Bakıxanov qəsəbəsində gözəl bir evin təqdimatına gəlmişik. Tam əşyalı, kim tam təmirli bir mənzil axtarırsa, bu videonun axıra qədər izləsin. Dostlar, bura mənzilin zalıdır. Zalda, yataq otağında, mətbəxdə nə əşya görürsünüzsə, hamısı satış zamanı mənzilin daxilində saxlanılacaq. Yerləşmə yeri də çox əladır. Bakıxanov qəsəbəsində yaşayanlar bilir. 252 nömrəli məktəb, Arzu Şadlıq evi, Aygün Mall Ticarət Mərkəzi, hamısı evin yaxın ətrafında yerləşir. Bura mənzilin zalıdır. Eyvan hissəsi açılıb, qatılıb, zal hardasa 20 kvadratdan artıq ölçülərə sahibdir. Döşəməsi bahalı parket stili laminatdır. İşıqlanma sistemi, aboyları gördüyünüz kimi dostlar, hamısı qaydasında. Kim istəsə zövqünə görə aboyları dəyişə bilər. Aboy seçimlərini kim istəsə zövqünə görə dəyişə bilər. Bura mənzilin qapıdan giriş hissəsidir. Burada girərkən solda belə bir yataq otağımız 14-15 kvadrat ölçülərə sahibdir. Pəncərəsi plastikdir, karistil bahalı plastikdəndir. Gördüyünüz kimi güzgülü dolabıdır, uşaq üçün kravatıdır, televizorudur, hamısı mənzilin daxilində saxlanılacaq. İndi isə yataq otağını, valideyn yataq otağını göstərəcəm. Bura mənzilimizin valideyn yataq otağı, böyük spalnisi, mənzil skvaznoydur. Dostlar, onu da qeyd edim, yəni hər iki tərəfə eyvan hissəsi var. Zalda olan eyvan hissəsi açılıb qatılıb, amma spalnidə olan yataq otağında olan eyvan hissəsi reşotka pəncərə ilə gördüyünüz kimi karisli bağlı pəncərələr zalda olduğu kimi reşotkası da qoyulub, balkon hissəsi. Kondisioneri də var. Burada da dolabıdır, kravatıdır, kondisioneridir, televizorudur. Yəni otaqda nə görürsünüzsə hamısı qalacaq. 5 mərtəbəli binanın 3-cü mərtəbəsi. Orta blok, tam təmirli bir mənzil. Gözəl bir mətbəximiz var. Bir dənə operatorumuz göstərsin. Mətbəxdə də mətbəx mebelidir, soyuducudur, paltar yuyan maşındır, aspiratorudur, qazıdır. Yəni hər bir şey qalacaq dostlar. Elə bir qiymətdir ki, Bakıxanovda, yəni 3 otaqların içində ən münasib qiyməti mən sizə təklif edəcəm. Mənzilin sanuzeli sanitar qovşağı. Tam təmirli vəziyyətdə, aksesuarlar hamısı yerində. Hazır dostlar, yəni hazır gir yaşa bir mənzildir. Alırsan, Allahın izni ilə, Allah xeyir versin, alırsan, köçürsən, yaşayırsın. Yəni tam əşyalı. Bakıxanov qəsəbəsində çox gözəl yerlərdən biridir. Arzu Şadlıq evi ilə üzbəüz məhəllə, Daş Minsk layihəli binadır. 5 mərtəbəli binanın 3-cü mərtəbəsi, sənədlər tam qaydasında, qaz, işıq, su daimidir. Evin istilik sistemi mərkəzi istilik sistemidir. Geniş məhəlləsi var dostlar. Marşruta, məktəbə, bağçaya, hər bir yerə yaxındır. Qiymət 183 min manatla satışa çıxıb. Real alıcı olarsa ev sahibi tərəfdən cüzi endirim olunacaq. Tam əşyalı vəziyyətdə olan mənzilimiz qiymət 183 min manat. Buyurun, nömrəmiz səhifədə var.